Bir sıra Avropa ölkələri postsovet məkanındakı münaqişələrə eyni yanaşmırlar. Əfsuslar olsun ki, selektiv münasibət mövcuddur. Xarici İşlər Naziri Ceyhun Bayramov Litvalı həmkarı ilə birlikdə keçirdiyi mətbuat konfransında məsələni onunla da müzakirə etdiyini deyib. Bilavasitə Azərbaycan silahlı qüvvələrinin iştirakı ilə yaradılmış şərait nəticəsində üç tərəfli bəyanatın öhdəliklərinə uyğun formada Qızıl Xaç Beynəlxalq Təşkilatının iştirakı ilə bir sıra hallarda sülh məramların, erməni hərbiçilərinin iştirakı ilə o ərazilərdə həlak olmuş erməni hərbiçilərinin cəsədlərinin tapılması axtarışı şəraiti yaradılmışdır. Və bu şərait nəticəsində 1500-dən artıq hərbiçi tapılmış, aşkar edilmiş, ağır şəraitdə, ağır reliefdə, qış aylarında bu təhvil vermiş və günü bugündə bu iş davam edir. 30 il ərzində Azərbaycanın çağırışlarına baxmayaraq, Ermənistan bu istiqamətdə həmin o işqal altında olan ərazilərdə, de facto bu işqalı həyata keçirdiyi zamanlarda, nəzarətində olan ərazilərdə heç bir addım bu istiqamətdə atmadı. Və böyük bir qınağın da subyekti, belə demək olarsa, olmadı bu illər ərzində. Necə olur ki, bir neçə ay ərzində işqal faktına son qoyulandan sonra, bir neçə gün bundan öncə Azərbaycan Respublikası Baş Prokurorluğu tərəfindən məlumat yayıldı. Həmin işqaldan azad olunmuş ərazilərdə Kəlbəcər rayonu ərazisində 1-ci Qarabağ müharibəsinin dövründən mülki şəxslərin qətliamının həyata keçirilməsi yerlərində kütləvi məzarlıq artıq aşkar edildi, tapıldı, indi hal-hazırda həmin şəxslərin identifikasiyası həyata keçirir. Deməli, bu məlum idi. Nazir bildirib ki, Azərbaycan əraziləri 30 illik işğal ərzində minalarla zəhərlənib və ölü zonaya çevrilib. Azərbaycanın və beynəlxalq tərəfdaşlarının çağırışlarına baxmayaraq, Ermənistan mina xəritələrini verməkdən boyun qaçırır və hərbi cinayətini davam etdirir. Və əfsuslar olsun ki, bu acı statistika demək olar ki, gündəlik əsasda dəyişir və mən ən son məlumatlarla və rəqəmlərlə də həmkarımla bölüşdüm. Bugünə olan bizdə rəsmi məlumat ondan ibarətdir ki, 10 noyabr tarixindən sonra 22 nəfər adam minalarda partlaması nəticəsində dünyasını dəyişmiş, 100 nəfər adam isə müxtəlif dərəcəli xəsarətlər almışdır. Hesab edirik ki, bu məsələdə sistemli olaraq Ermənistana təzyiq artırılmalıdır və burada beynəlxalq təşkilatlar, dünya dövlətləri səssiz qalmamalıdırlar. Münaqişədən sonraki proseslərlə tanış olduğunu deyən Litvanın Xarici İşlər Naziri Gabrielius Landsbergis deyib ki, vəziyyətdən xəbərdardır. O və Litvalı həmkarları mina və digər məsələləri İrəvanın qarşısında qaldırıblar. And during my visit in Yerevan, I've asked the officials a question about maps for minefields, which I. Ermənistanda olanda biz minalanmış ərazilərin xəritələri barədə onlardan da soruşduq. Bu sualı Ermənistanın qarşısında qaldırırıq. Regionda təhlükəsizliklə bağlı vəziyyətin yaxşılaşdığını görürük. Amma həll olunmamış məqamlar var. Biz də düşünürük ki, nə edə bilərik? Regionda uzun müddətli sülhün saxlanılması üçün tədbirlər görülməlidir. Bu Azərbaycanın marağındadır. Azərbaycan da bilmək istərdi ki, sərhədin o tərəfindən təhlükə gəlməyəcək. Azərbaycan's interest to know and to be sure that it's a no threat on from the other side of the border. Nazir bildirib ki, Azərbaycan Litvanın Qafqazda ən böyük ticarət tərəfdaşıdır. Ölkəsi iqtisadi və siyasi müstəvidə münasibətləri genişləndirmək istəyir. That there is a huge possibility for our bilateral iki tərəfli iqtisadi əməkdaşlığı inkişaf etdirmək üçün potensial böyükdür. Avropa İttifaqı ilə Azərbaycan arasında siyasi müstəvidə əməkdaşlığın genişlənməsinin tərəfdarıyıq. Kənardan baxanda daxildə olanları başa düşmək asan deyil. Avropa qurumlarının münaqişədən sonrakı prosesdə iştirakı üçün imkanlar var. Bu, yalnız münaqişədən əziyyət çəkmiş insanlara humanitar yardımla bağlı deyil, həm də sülh və barışığın əldə olunması ilə bağlı prosesdə vasitəçilik, mediasiya ilə bağlıdır. Əgər tərəflər də istəyərsə, Litva bu proseslərə dəstək verməyə hazırdır. Lithuania is ready to help and assist in the processes.